əməlini qoyduğu müəssisələrdə mindən çox insan çalışacaq və bu müəssisələri ərsiyə gətirən iş adamlarına da mənim tövsiyəm o idi ki, orada işləyənlərin əksəriyyəti Cəbrayıla qayıdan və qayıdacaq keçmiş köçkünlər olmalıdır. Torpaqlarda əbədi yaşayacağıq, xalqımız, dövlətimiz müzəffər xalq və dövlət kimi əbədi yaşayacaq. İnşallah bundan sonra bu torpaqlarda ancaq bayramları qeyd edək.